Salam hörmətli dinləyicilər, Amerikanın Səsinin radio studiyasında mən Emil Quliyevəm, bizim qonağımız isə gənc fəal nidaçı, hazırda həbsdə olan nidaçı Zaur Qurbanlının anası Səkinə Qurbanovadır. Səkinə xanım, ilk öncə istəyərdik ki, oğlunuzun həbsini barədə bizə qısaca şərh verərdiniz. Mənim oğlum Zaur Qurbanlı, bu ikinci həbsidir. O birinci dəfə sentyabr ayının 29-unda həbs edilmişdir. 15 gün el arasında banditizm idarəsi deyilən yerdə saxlanılmışdır. Bu onun ikinci həbsidir. Aprel ayının 1-də saat 15 radələrində onu Rus Dram Teatrının qarşısına çağırıb, orada naməlum adamlar, dört nəfər adam düşüb, onun qolunu vurub və onu naməlum istiqamətə aparmışdılar. Dördün yarısında mənə məlumat gəldi ki, Zauri 28 mayda yerləşən prokuratoriyaya aparıblar və mən tez maşına iləşib ora getdim. Orada məlum oldu ki, Zaura cinayət işi açıblar. Cinayət məcəlləsinin 228.3 maddəsinə görə cinayət işi açmışlar. Bu cinayət işinə görə Zauri 8 ilə yaxın həbs cəzası gözləyir. Mən bu həbsi çox pisləyirəm. Mən bu hakimiyyətdən çox narazıyam ki, bu mənim oğlumu küçədən onlar oğurlamışlar. Özləri də adam oğurluğuna qarşı mübarizə aparırlar, amma o özləri mənim oğlumu küçədən oğurlayıb naməlum istiqamətə aparmışlar. Mən bilirəm, Zauri heç bir odlu alovlu silaha görə yox. Onu yalnız siyasi baxışlarına görə, ictimaiyyət arasında yaxşı tanındığına görə, fəal gənclərdən olduğuna görə həbs etmişlər və onu ictimaiyyətdən təcrid etmək üçün onu həbsxanaya salmışlar. Aprelin 1-dən bugünkü günə qədər həbsxanada saxlanılır. Əvvəlcə onun saxlama şəraiti çox pis idi. Yəni 6 nəfərlik kamerada 10 nəfər saxlayırdılar. Və biz işə qarışdıqdan sonra, bu ictimailəşdikdən sonra onun yerini dəyişmədilər. Sadəcə olaraq həmin kameradan 4 nəfəri çıxartdılar. Və kamera 6 nəfərlik kamera üçün nəzərdə tutulmuşdu, elə 6 nəfərdə qaldılar. Bu günlərdə aldığımız məlumata görə ki, Zaur Qurbanlının səhhəti yenidən pisləşib. Bu barədə sizdə hər hansı məlumat var? Zaur Qurbanlı anadan gəlmə beta talassemiya xəstəsidir. Və bu xəstəliyin nə qədər dəhşətli xəstəlik olduğunu yəqin ki, hamı bilir. Talassemiya irsi qan xəstəliyidir. Bu anadan gəlmə xəstəlikdir və heç də qazanılan xəstəlik deyil. Bunu hamı bilir, həkimlər də mənim sözlərimi təsdiq edə bilərlər. Zaur yanvar ayına qədər zahir mütəmadi qan almışdır. Ona biz 2 aydan 3 aydan bir qan köçürmüşük və o bu cür yaşamışdır. İndi hal-hazırda Zaur yanvarda axırıncı dəfə aldığı qan yanvar ayında almışdır. İndiyə qədər ona heç bir qan köçürülməmişdir. Və ona görə də onun xəstəliyi fəsat verir. Talassemiya xəstəliyinin fəsatları böyrək çatışmamazlığı, astmatik tutmalar olur onda. Böyrək çatışmamazlığı, indi çox üzr istəyirəm, Zaur bir gündə 30 dəfə, 25 dəfə sidiyə gedir. Yəni, bu nə qədər dəhşətli olduğunu, yəqin ki, bunu eşidənlər başa düşür. Sonra onda astmatik tutmalar, çox tez-tez astmatik tutmalar olur. Dəhşətli baş ağrıları və Zaur babasından da əməliyyat olmuşdur. İndi o da baş vermişdi. Hal-hazırda biz şikayət verdikdən sonra gəlib onu kamerada həkim müayinədən keçirmiş və məlum olmuşdur ki, Zaurun dalağı da şişmişdir. İndi mən bir ana kimi, mən hər yerə müraciət edirəm, elə Amerikan səsi verilişi ilə, ümumiyyətlə mən onun vəkili vasitəsi ilə, müəyyən kanallarla hər yerə müraciət etmişəm və bir ana harayı salmaq istəyirəm ki, mənim oğlum çox böyük təhlükə gözləyir mənim oğlumu. Yəni, bu xəstəliyin nə qədər dəhşətli olduğunu çox xahiş edərdim ki, mütəxəssis həkim dəvət eləsinlər və o açıqlama versin ki, bu xəstəliyin fəsadı nə ola bilər. Təcili sürətdə Zauri xəstəxanaya yerləşdirmək ya da heç olmasa ev tutsaqlığına buraxmaq ki, biz onun müalicəsi ilə məşğul ola bilək. Ona birinci növbədə qan köçürülməlidir. Bundan sonra isə onun böyrəyi, dalağı və ciyəri müalicə olunmalıdır ki, bu fəsadlardan onu biz çıxarda bilək. Mən Zauri dün sırağa gün telefonla danışanda, o hətta mənlə danışa bilmədi və dedi ki, amma dayana bilmirəm, ayaqüstü çıxdı getdi. Bu məni çox sarsıtdı və mən çox qorxuram, onun səhhətinə görə çox qorxuram və əgər Zaurun başına bir iş gəlsə, bu hakimiyyət nə cavab verəcək? Mənim suallarıma kim cavab verəcək, mən onu bilmirəm. Zaur Qurbanlının səhhəti ilə bağlı, səhhətində olan problemlərlə bağlı. Bəs
rəsmi olaraq hər hansı bir quruma, deyək Ədliyyə Nazirliyinə və yaxud digər aidiyyatı qurumlara müraciət etmişsinizmi vəkillər vasitəsilə? Yox, bəs onun o işi ilə Arzu xanım Abdullayeva məşğul olur. Lazımi yerlərə özü mən dedim, dedilər ki, biz bu işləri görək, lazımi yerlərə məlumat verək, görək nə nəticə göstərir. Qəzetlərdə dalbadal, mütəmadi olaraq onun səhhəti haqqında məlumat verilir, amma hələ ki heç bir reaksiya görmürəm və mən rəsmi məlumat verməmişəm. Sadəcə olaraq onlar ora həkim çağırıblar və həbsxanadan mənə belə bir məlumat gəldi ki, zaruq xəstəliyi ağır deyil. Zaruq xəstəliyi talassemiya xəstəliyidir, ağır deyil. Mən də sual verdim ki, bəs bunun ağırı necə olur? Dedilər ki, ağır talassemiya sonradan qazanılan talassemiyadır. Siz məntiqə fikir verin. Talassemiya xəstəliyi sonradan qazanıla bilməz. O, irsi qan xəstəliyidir. Heç vaxt o sonradan qazanıla bilməz. O haqda məndə məlumat yoxdur. Mən həkim olmasam da, bir demək olar ki, yarı həkiməm. Çünki neçə illərdir biz zarun xəstəliyi ilə mübarizə aparırıq və onu bu səviyyəyə gətirib müalicə ilə çatdırmışıq. Və indi bu dəqiqə zaur içəridə 3 aydır bizim nəzarətimiz olmadan, heç bir həkimin nəzarəti olmadan öz başına indi onun uca fəsadlar verilir. Onun böyrəyi demək olar ki işləmir, nəfəs ala bilmir bu adam içəridə, üstəlik dalaq şişib və onun durumu çox pis vəziyyətdədir. Zaurla nə zaman görüşmüsünüz? Yəni, Zaurla mən keçən həftənin bazar günü görüşmüşəm. Biz düzdür, Şüşənin arxasından bizi belə təmasda olmağa icazə vermirlər. Şüşənin arxasından görüşürük. Belə, o, Şüşənin o tərəfində o dayanır, belə Şüşədir, belə aynadır. Bu tərəfdə biz dayanırıq və telefonla danışırıq da. Bir-birimizin səsini işitmirik, bir-birimizdə təmasda ola bilmirik. Yalnız telefonla. O talassemiya xəstəsi belə, talassemiya xəstəsi ani olaraq, nətər demək, onun dilim də gəlmir deməyə, onun başına başqa iş də gələ bilər. Siz təsəvvür edin ki, zarun xəstə olmasını biz indi qaldırmışıq bu məsələni. Siz sual verə bilərsiniz ki, niyə indi qaldırmışsınız? Çünki bu məsələni qaldırmağa zarun bizə icazə vermirdi. O istəmirdi ki, uşaq kimsə desin, deyirdi, o tutsaqda yatan uşaqlar deyir, məndən artıq deyir ki, mən də onlarla bərabər yatıb, onlarla bərabər axıra kimi yatmalıyam. Yəni, sonra gördüm ki, bunun ucu xəstəliyi baş verir, fəsad verir. Mən məcbur oldum, onun özündən icazəsiz vəkilinə məlumat verdim. Arzu Abdullayevaya zəng elədim, dedim. Novella xanımla əlaqə saxladım. Məlumat verdim və biz bunu ictimailəşdirdik. O bizi ictimailəşdirməyə qoymurdu. O deyirdi ki, biz heç bir təqsirimiz, heç bir cinayət etməmişik. Bizi nə qədər saxlayacaqlar ki? Uzaq başlı bir ay, iki ay saxlayıb buraxacaqlar, ona kimdə mən dözərəm. Amma mən belə görürəm ki, bunları şərləyib, böhtan atıb, bu cür rəzilcəsinə şərləyib və ağır cinayət məcəlləsi ilə tutublar. Və bir mən ana kimi çox böyük həyəcan keçirirəm və çox qorxuram ki, bu uşaqları doğrudan da cinayət işi açılıb və bu uşaqlara cinayət işi oxunar, o hökum oxunar və mən bu hakimiyyətdən hər bir şeyi gözləyirəm. Biz məcbur olduq bu harayı saldıq ki, zarun səhhəti durumu çox pis vəziyyətdədir. Ayaq üstə gəzir, rəis onun vəkilinə məlumat vermişdi ki, mən gördüm, kök oğlandı, hündür oğlandı, qəşəng oğlandı, ayaq üstə gəzir. Axı, bu xəstəlik qripdir, bu xəstəlik nətər deyimi, sarmıq deyil ki, kənardan baxanda görünsün. Bunun qanındadır xəstəlik, qanıdır bunun. Və hələ ki, fəsadları göz qabağındadır. Özləri həkim aparıblar, heç mənim xəbərim olmayıb. Həkim deyib ki, dalağı həddindən artıq çox şişib. Dalaqdakı bilirsiniz ki, talassemiyanın birinci göstəricisi dalaqdır. Təşəkkür edirəm Səkinə xanım, dinləyicilərimizin nəzərinə çatdırım ki, müsahibim Nidaçı Zaur Qurbanlının anası Səkinə Qurbanova idi. Səkinə Qurbanova.